Bakıda yol hərəkəti qaydalarına oktyabrın 8-dən daha bir yenilik edilib. Bakı Nəqliyyat Agentliyi pilot layihə kimi Əhməd Bakıxanov və Səməd Vurğun küçələrinin kəsişməsində sarı tor nişanı tətbiq edib. Məqsəd paytaxtın küçələrində tıxacların qarşısını almaq, nəqliyyatın hərəkətini tənzimləməkdir. Yəni, yol qovşağının otayında tıxac varsa, həmin istiqamətdə hərəkət edən sürücü yolun ortasını boş saxlamalı, otaya keçməməlidir. Bu işarənin gələcəkdə daha 74 yol qovşağında tətbiqi planlaşdırılır. Sarı tor yollarda nəqliyyatın hərəkətini tənzimləməklə yanaşı, piyadalardan da yol hərəkəti qaydalarına daha ciddi riayət etməyi tələb edir. Qaydanı pozanları 60 manat məbləğində cərimə və 3 cərimə balı gözləyir. Bəs sürücülər, piyadalar bunu necə qarşılayır? Xeyri var. Artıq tıxac, mən belə fikirləşirəm ki, olmayacaq. İndi cərimə yazılacaq, bilən olacaq, bilən olmayacaq, hər halda dərs alacaqlar, bundan götürəcəklər. Bu olmayacaq. Bunu bir neçə yerdə də eləsələr, yəni bu yol ayrıcını eləsələr daha yaxşı olar. Heç bir xeyri yoxdur mən onu, mən görmürəm. Bəlkə mən şəxsən biləcək, ola bilsin ki, get-gedə bilsinlər nədir, hələ çox adam bilmir o nədir. Heç mən sizə deyim, onu 3%, 5% adam bilmir. O nədir, nədən ötürdür? Onu eləyirlər ki, yol fasiləsiz hərəkət eləsin, dayanmasın, tıxacların qabağı alınsın. Amma bu burada ki, hər şey ki, şeyin çubuğu ilə həll olunur, o mümkünsüz bir işdir. Valla bilmirəm, bunun xeyri olacaq, ya olmayacaq. Bir də onu bilirəm ki, sürücülük mədəniyyəti yüksəldikcə, yollarda da məsələ daha asan olar. Nəqliyyat üzrə ekspert Ərşad Hüseynov Azadlıq Radiosuna deyib ki, dünyada belə işarəyə tələb 1968-ci ildən yaranıb. Amma keçmiş sovet dönəmində avtomobillərin azlığına görə bu işarəyə ehtiyac görülməyib. Amma indi vəziyyət dəyişib. Bakıxanov və Səməd Vurğun küçələrində tıxac 4 istiqamətdə problem yaradır. Sarı tor da əlavə tıxac yaratmamaq üçün sürücüyə xəbərdarlıqdır, ekspert bildirib.